vətəndaşların hərbi xidmətə yararlı yaxud yararsız olması barədə qərar verilməsi qaydası dəyişdi. Vətəndaş deyəndə kişiləri olanları nəzərdə tuturlar da. Müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların hərbi xidmətə yararlı yaxud yararsız olması barədə qərar verilməsi qaydası dəyişib. Bu, Prezident İlham Əliyevin tədbiqi barədə fərman imzaladığı hərbi vəzifə və hərbi xidmət haqqında qanundan edilən dəyişiklikdə əksini tapıb. Ümumiyyətlə, bizdə də çox hərbi xidmətdən yayınmalar olub, al-hazırda da deyərdim var. Ümumiyyətlə, müharibə başlayanda 2020-ci ildə hamı Türkiyə axın etdi, tutdular oğlan uşaqların əlindən. Bilirsiniz ki, orada sadəcə diplomla təhsil almaq olur da, qəbul olursa, diplom, attestatla üzr istəyirəm. Bir nəfər mənə danışdı ki, Türkiyənin bir şəhərinə getmişdi, oğlunu aparmışdı, o da attestatla getdi. Burada, nə bilim, kafi oxuyurdu, getdiyin üstə qəbul olundu, deyir ki, mən elə bildim Azərbaycandayam. Kimin oğlu var idi, əlindən tutub aparmışdı, getmişdi orada. Hamı yayınmışdı əskərlikdən, müharibədən, nə bilim, nələrdən, nələrdən. Fərmana əsasən rayon şəhərdə rayon çağırış komissiyaları tərəfindən bu qanun 15.2.2 maddələrində 15.2.2 sıradan kənar həqiqi hərbi xidmətə yararlılıq haqqında 15.2.3 sağlamlıq vəziyyətinə görə həqiqi hərbi xidmətə müvəqqəti yararsız hesab etməklə çağırışa möhlət verilməsi haqqında 15.2.4 dinc dövrdə həqiqi hərbi xidmətə yararsızlıq müharibə dövründə məhdud yararlılıq haqqında 15.2.5 həm dinc dövrdə, həm də müharibə dövründə hərbi xidmətə yararsızlıq haqqında nəzərdə tutulmuş qərarların verilməsi üçün yekun tibbi müayinə dövlət tibbi sosial ekspertiziya və reabilitasiya agentliyi qismində Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aparılacaq. Artıq onlara həval olub. Bəli. Yekun tibbi müayənin aparılması qaydası Dövlət Tibbi Sosial Ekspertiziya və Reabilitasiya Agentliyi tərəfindən müəyyən ediləcək. Bu qanun 2024-cü il iyulun 1-dən qüvvəyə minib. Bu qədər məndən, bu qədər Sara Səfra Bahadurdan.